Müdrik dövlət xadimi Heydər Əliyevin liderliyi ilə Yeni Azərbaycan Partiyası dövlətimizin maraqlarına uyğun prinsipial mövqe ortaya qoyaraq qısa zamanda xalqın böyük dəstəyini qazandı. Bunu mərkəzi aparatın rəhbəri Tahir Budağov çıxışında bildirdi. Yer edilən düzgün siyasət Azərbaycanın regionda rolunun artmasını, qlobal siyasi arenada imkanlarının genişlənməsini təmin etdi. Heydər Əliyevin zəngin milli mənəvi dəyərlərə və çox əsrlik dövlətçilik ənənələrinə malik xalqımıza ən böyük tarixi və mənəvi siyasi mirasdır. Ötən əsrin 90-cı illərinin əvvəlində dövlət müstəqilliyini yenicə bərpa etmiş, amma ya ölüm, olum, ya ölüm dilemması qarşısında olan Azərbaycan xalqı düzgün seçim etməklə ölkənin xilasına, rifah və tərəqqi yoluna çıxmasına, Respublikamızın əsr müstəqillik qazanmasına nail oldu. Ümumi lider öz soy kökünə, milli mənəvi dəyərlərimizə söykənərək misilsiz xidmətlər göstərib. Bu müqəddəs missiyanı uğurla, şərəflə, cəsarət və mərdliklə yerinə yetirib. Bu il ərzində Heydər Əliyevin qurduğu Azərbaycan daha qüdrətli bir dövlət olubdur. Daha güclü bir dövlət kimi dünya birliyində özünü təzahür etdirir, ifadə edə bilir. Eyni zamanda Heydər Əliyevin 2003-cü ildəki xalqa müraciətində qeyd elədiyi kimi, onun zamanında vaxt baxımından edə bilmədiklərinin bir çoxu bugün Azərbaycanın hər birimizin qürur duyduğumuz reallığına çevrilibdir. Ulu öndər Heydər Əliyevin qurduğu Azərbaycan bugün daha qüdrətli və güclü dövlət kimi beynəlxalq aləmdə öz sözünü deyə bilər. Bundan sonra da Azərbaycan dövləti beynəlxalq aləmdə güclü mövqeyini davam etdirəcək.